وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، محترم قرداشلار، تكفيردة قايدالار كتابندا üçüncü, bugün üçüncü qaydanı götürəcəyik. Üçüncü qaydada şeyh gətirir ki, əsl müsəlmanın təkfirində ehtiyat etməkdir. Yəni, əsl müsəlmanı təkfir eləməkdə ehtiyat rəyini götürür, daimə ehtiyatı götürməkdir. Və bu qaydanı da açıqlayır ki, çünki zikr elədiyimiz, keçən dərslərdə zikr elədiyimiz dəlillər göstərir ki, bir müsəlmanı küfürdə ittiham eləmək həqiqətən təhlükəli bir şeydir və şəri dəlillər də bundan çəkindirmişdir. Və əhlüsünnə və cəmaat da buna görə bir müsəlmanı küfürdə ittiham etdirməkdə ən çox ehtiyat edən bir tayfadır. Nə qədər ki, həmin adama hüccət qaldırılmayıb, şərtlər yerinə yetməyib, maniyələr aradan qalxmayıb, onu təkfir eləməkdə ehtiyat edirlər. Və buna dəlillərdən, bu qaydaya dəlillərdən Hatib ibn Əbi Baltə'a radiyallahu anhunun hədisidir ki, asıl hədisi Buxari və Müslim rəvayət edib. Hatib radiyallahu anhu Bədirdə iştirak etmiş xeyirli sahabələrdən biri idi. Amma Peyğəmbər sallallahu aleyhi və səlləmin Məkkəyə gedəcəyinə xəbərini eşidəndə, yəni Məkkəni fəth edəcəyi xəbərini eşidəndə, bu xəbəri gizli olaraq məktub yazaraq Məkkə müşriklərinə göndərir. Və Allah Azza və Cəllə də öz rəsuluna bunu vəhy ilə bildirir və Peyğəmbər sallallahu aleyhi və səlləm Əli radiyallahu anhunu göndərir və məktubu aparan qadını yolda tuturlar, məktubu onun əlindən alırlar və Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına getirib ona verirlər. Və Rasulullah sallallahu aleyhi və səlləm görür ki, məktubu Hatib ibn Əbi Baltə'a radiyallahu anhu yazıb. Və təbii ki, onun ailəsi Məkkədə idi, qohumları Məkkədə idi, onların qorunması üçün, onlara bir zərər gəlməməsi üçün bu əməli etmişdi. Və Rasulullah sallallahu aleyhi və səlləm Hatib radiyallahu anhudan bunun səbəbini soruşanda dedi ki, ya Rasulullah, mən bunu küfür olaraq və ya dinindən dönmək olaraq etmədim və yaxud küfrə razı, İslamdan sonra küfrə razı olaraq bunu etmədim. Əksinə, mən İslama olan sevgim günü gündən artır. Və Peyğəmbər sallallahu aleyhi və sələm dedi ki, artıq o doğru danışdı. Bunu eşidəndə Ömər radiyallahu anh dedi, ey Allahın Rəsulu, icazə ver, bu münafiqin boynunu vurun. Peyğəmbər sallallahu aleyhi və sələm dedi ki, ey Ömər, o Bədirdə iştirak etmiş bir sahabədir. Sən bilmirsən ki, Allah Taala deyir ki, Bədir əhlinə demişdir ki, "İ'məlu mə şi'tum." Bundan sonra istədiyinizi edin. Artıq sizin günahlarınızı bağışladım. Təbii ki, bu hadisə ilə bağlı Allah Azza və Cəllə də bir ayə nazil edib. "Ya eyyuhəllazina əmənu la tattəxidu aduvvi və aduvvukum əvliya." Ey iman gətirənlər, mənim və özünüzün düşmanlarınızı özünüzə dost tutmayın. Mümtəhnə surəsinin birinci ayəsi. Və buna oxşar başqa bir hədis də eyni zamanda Peyğəmbər s.ə.v-in az öncə keçdik. Rasulullah s.ə.v-in Məlik ibn Duxşum haqqında dediyi sözü ki, ona sahabələr münafiq deyəndə Rasulullah sallallahu aleyhi və səlləm dedi ki, ona elə deməyin, görmürsünüzmü o, lə iləhə illallah deyərək bununla Allahın üzünü istəyir. Bu iki hədisin, xüsusən də birinci hədisin təfsirində Şeyx İslam ibn Teymiyyə rahiməhullah
Deyir ki, ola bilsin ki, bəzi insanlara, hər hansı bir insana kafirlərin sevgisi onun qəlbinə düşsün və yaxud o da nə üçün? Onlara qohumluq əlaqəsi olduğu üçün, yaxud onlara ehtiyacı olduğu üçün. Və bu, təbii ki, imanı azaldan bir günahdır. Amma bu, insanı kafir etməz. Necə ki, deyir, Hatib ibn Əbi Baltaə radiyallahu anhaya baş verdi, o, müşriklərə Peyğəmbər sallallahu aleyhi və səlləmin xəbərini yazıb göndərdi. Görün, məsələ necədir? Allah Rasulü sallallahu aleyhi və səlləmin gələcəyini yazıb onun düşmanlarına göndərmək, kafirlərə Rasulullah sallallahu aleyhi və səlləmin satmaq kimi. Yəni, indi bəzi bu cahillərin yanında olsaydı, şək şübhəsiz onu təkfir edib, heç sorğu sual etmədən öldürərdilər. Amma Rasulullah sallallahu aleyhi və səlləm soruşdu və soruşandan sonra onun nə üçün etdiyini biləndən sonra ona bir şey etmədi. Və şək yoxdur ki, əgər bu əməl küfr olsaydı, ona heç Bədirdə iştirak etməyi belə fayda verməzdi. Çünki küfr insanın bütün əməllərini batil edir. Etdiyi bütün əməlləri batil edir. Allah təala Quran-ı Kərimdə ya küfr və ya şirk insanın bütün əməllərini batil edir. Və Allah da onları heç zaman bağışlamaz. Allah təala Quran-ı Kərimdə bu barədə bir neçə ayələrdə bizə xəbər vermişdir. Və biz sünnədən başqa bir neçə dəlil də zikr edək ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən necə ki, insanların qanını qorumaq üçün özünü müsəlman deyənlərin öldürməyin qadağan olması haqda bir neçə hədislər zikr edək. Sonra da İslam alimlərinin bu barədə bəzi sözlərini qeyd edək. Bu hədislərdən biri keçən dərslərin birində keçən məşhur Usama radiyallahu anhunun hədisidir. Usama radiyallahu anhu deyir ki, Rasulullah sallallahu aleyhi və səlləm bizi Huraqa adlan yerin fəthi üçün göndərdi. Və biz sabah açılanda həmin yerə hücum etdik. Və mən və ənsarlardan olan bir kişi onlardan bir nəfərin üstündən hücum etdik. Hansı ki, elə bir insan idi ki, qoşun bizim üstümüzə gələndə onların qabaqda gedəni idi. Qoşun geri çəkiləndə onların himayəçisi idi. Yəni, ən güclüsündə ən şücayətli, o kafirlərin içində ən şücayətli və ən çox bizə qarşı, sərt bizə qarşı vuruşan birisi idi. Və biz ona yetişib vurmaq istəyəndə həmin kişi dedi ki, Lə iləhə illallah. Bu zaman ansardan olan yanımdakı döyüşçü onu öldürməkdən çəkindi. Mən isə onu nizəmlə vurub öldürdüm. Və biz geri Mədiniyə dönəndə bu xəbər Peyğəmbər sallallahu aleyhi və səlləmə çatdı. Və Rasulullah sallallahu aleyhi və səlləm mənə dedi, Ey Usamə, bir insan Lə iləhə illallah dedikdən sonra mı onu öldürdün? Dedim, ey Allahın Rasulu, o ölüm qorxusuyla onu öldürməyim deyərək bu sözü söylədi. Və Rasulullah sallallahu aleyhi və səlləm bu sözü təkrarlayırdı. Davamlı olaraq təkrarlayırdı ki, ey Usamə, bir insan Lə iləhə illallah dedikdən sonra mı onu öldürdün? Ey Usamə, bir insan Lə iləhə illallah dedikdən sonra mı onu öldürdün? Usamə radiyallahu deyir ki, o gün təmhət də o vəzifə çatdı ki, istədim ki, təmanna etdim ki, kaş ki, o gün müsəlman olaydım. Çünki, bilirsiniz, İslam özündən əvvəlki bütün günahları bağışlayır. Yəni, o gün müsəlman olmuş olsaydım, bu etdiyim günah da mənə bağışlanardı. Günahın böyüklüyünü o qədər cədə dərk edilir. Və Müslimin rivayətində isə, bu Buxari Müslimin rivayətidir, Müslimin rivayətində isə gəlir ki, dedim, ey Allahın Rəsulu, o silahdan qorxaraq, qılıncdan qorxaraq bunu dedi. Və Rasulullah sallallahu aleyhi və səlləm dedi ki, sən onun qəlbini mi açıb baxdın ki, onu nə üçün dediyini gördün? Və bu rivayə hədisin sonunda tabiin rivayət edir ki, Abu Zabiyyən deyir ki, Səd bin Əbu Vaqqas radiyallahu anhu bu hadisəni, bu qissəni danışardı sahabələrə və deyərdi ki, Allaha and olsun ki, mən, təbii ki, Səd bin Əbu Vaqqas bu qissəni sonraki sahabələr tabiinlərə nəql edərdilər bu hadisəni və bunu da nə zaman çatdırardılar insanlara? Xüsusən də o fitnələr vaxtı. Əli radiyallahu anhınla Muaviyyə radiyallahu anh arasında olan fitnələrdə insanlara xəbər verir. Deyir ki,
Allah'a and olsun ki, Usama bir müsəlmanla vuruşmadıqca mən həmin müsəlmanla vuruşmaram. Usama bir müsəlmanı öldürməyə qalxmadıqca mən onu öldürməyə qalxmaram. Yəni nə üçün? Usama radiyallahu anhu o qədər ehtiyat edirdi. Və mən də baxırdım, o kimlərdə ehtiyat edirsə, mən də onlarda ehtiyat edirəm. Və məclisdə olan bir kişi dedi ki, Ey Səad, Allah Taala Qur'an-ı Kerimdə demirmi ki, وَقَاتِلُوهُمْ حَتَّ لَا تَكُونَ فِتْنَ Fitnə aradan qalxana qədər onlarla vuruşun. Səad radiyallahu anh ona dedi ki, Bəli, biz fitnə aradan qalxana qədər onlarla vuruşduq. Amma siz və sizin ətrafında olanlar isə vuruşursunuz ki, fitnə olsun. Fitnə gələnə qədər vuruşursunuz. Fitnə baş vermək üçün vuruşursunuz. Subhanallah, elə bir ki, günümüzdə olanı bizə xəbər verir. Və bəzi insanlar fitnə aradan qalxmaq üçün yox, fitnəni yaratmaq üçün vuruşurlar. Bu hədis həqiqətən bizə böyük bir örnəklər verir. Sahabələrin fəhmini bizə göstərir. Və bu, eyni zamanda hədisdən aldığımız faydalardan biri də odur ki, nas, dəlil olan bir yerdə insanın İctihad etməsinin heç bir haqqı yoxdur. İctihad etməyə heç bir haqqı yoxdur. Açıq aydın nas varsa. Və yanaqsı öz havasına görə təbir etməyə heç bir haqqı yoxdur. Və bir insanın müsəlmançılığı, İslamı yəqinliklə sabit olarsa, o ondan şəklə silinməz. Baxın, başqa bir hədisdə də, daha doğrusu bunu Şeyxülislam İbn Teymiyyə rahiməhullah, Gətirir ki, kimin əgər bir insanın İslamı izhar edərsə bir insan, hətta onun münafiqliyi bilinsə belə, onu öldürməkdən çəkinmək lazımdır. Nə üçün? Çünki deyil, dəlilsiz, şəri dəlil olmadan onu öldürür. İzhə qanət hədə hal mən zahar nifəquhu bi qeyri beyinə şəriyyə. Əgər bu şəri beyinət olmadan nifaqı zahir olanı öldürmək, öldürməməyin halı budursa, əgər kimin nifaqı zahir olmayıbsa, onu münafiqlikdə ittiham etmək və ya küfürdə ittiham edərək öldürməyin hökmü necədir? Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm başqa bir hədisdə buyurur ki, mən insanların qəliblərini araşdırmaq mənə əmr olunmayıb ya da onların işlərinə baxmaq mənə əmr olunmayıb. Hədisi Buxari İmam Buxari səhihində rivayət etmişdir. Ona görə də Zülxüveysranı bu söz Peyğəmbər sallallahu aleyhi ve səlləm nə zaman dedi? Zülxüveysranı öldürməyə Ömər radiyallahu anh izin istəyəndə demişdi. Və eyni zamanda başqa bir kişinin nifakta ittiham olunan bir kişini öldürmək istəyəndə Peyğəmbər sallallahu aleyhi ve səlləm sahabələrə soruşdu ki, o insan La ilahə illallah söyləyirmi? Dedilər, bəli. Soruşdu ki, o insan namaz qılırmı? Dedilər, bəli. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, o ilə insanları öldürmək mənə qadağan olunub. Yəni, kim şəhadət və namazla İslamını izhar edərsə, hətta münafiq sifətləri onda olarsa, münafiqliyi izhar olsa belə, onları öldürmək Şəriətimizdə qadağan olmuşdur. O ki, qaldı sələflərin bu məsələdə mövqeyinə, sələflər hansı mövqeydə olublar, hansı mövqəni tutublar? Şək yoxdur ki, sahabələr xavaricilərin, baxmayaraq ki, xavaricilər barədə biz öncəki dərslərimizdə götürdük, xavaricilərin haqqında gələn ki, onlar ox qabından çıxdığı kimi dindən çıxacaqlar və s. kimi hədislər var. Bununla belə sahabələr onları təkfir etmədilər. Nə görə? Asla qaytardıqları üçün. Əsl nə idi? Həmsinin ehtiyat etdikləri üçün onları təkfir etmədilər. İmam Şatibi rahiməhullah deyir ki, artıq ümmət O, bidət firqələrinin, bu böyük bidət firqələrinin təkfirində ixtilaf ediblər. Amma daha güclü olan rəy odur ki, onlar kafir deyillər. Dəlil də bunun sələflərin əməlləridir. Baxdır, Əli radiyallahu anhu xavaricilərlə vuruşdu.
Amma onlarla kafir kimi müamilə etmədi. Yəni onların xavaricilərinə vuruşanda onları əsir götürmədi, onların mallarını qənimət kimi almadı. Onlarla müsəlman kimi müamilə elədi. Və eyni zamanda əgər onlar mürtəd olsaydılar, yəni Əli radiyallahu onların kafir olduğunu etiqad etsəydi, onlarla elə davranmazdı. Və eyni zamanda Ömər bin Abdülaziz rahimahullah da öz zamanında Haroriləri, yəni xavaricilərin çıxdığını gördükdə Mosul şəhərində, İraqın Mosul şəhərində onlara qarşı vuruşmamağa nəsiyyət etdi. Əgər onlarla mürtəd kimi müamilə etmədi. Və bu da sələflərin əməllərindən, sahabədən və tabiindən bizə bir işarət dəlildir ki, yəni müsəlmanın, baxmayaraq ki, ümumi dəlillər olsa belə, müsəlmanın təkfirində onlar ehtiyat ediblər. Eyni zamanda sələflərdən İmam Əhmədin həyatı hər kəsə bəllidir. İmam Əhmədin zamanında müətəzilələr hakimiyyətə gəldi. Xəlifə Məmun və ondan sonra gələn xəlifələr müətəzilə əqidəsində idi. Onların ətrafında olan müətəzilə alimlərindən təsirlənmişdilər və hər kəsə Quran məxluqdur əqidəsini yayırdılar. Qurana məxluq dedizdirlər və bu da əhlüsünnə etiqadına görə şək yoxdur ki, küfürdür. Və buna görə yüzlərcə alimi öldürdülər və İmam Əhmədi də həbsə atdılar, dəfələrlə döyüldü və hətta ölüm öldürmək həddinə qədər gəlib çıxdı. Amma bununla belə əhlüsünnə və cəma İmam Əhməd də onlardan biri olaraq Qurana məxluqdur deyənlərin kafir olduğunu desələr belə həmin şəxsləri şəxsən olaraq təkfir etmədilər. Nə üçün? Bu da onların bu məsələdə təkfir məsələsində ehtiyat etməsinə dəlildir. Şeyxülislam İbn Teymiyyə İmam Əhmədin məsələsini zikr edir ki, cəhmiyyələrə Qurana məxluq deyənləri, sifətləri inkar edənləri, onu bu məsələdə imtihan edib, ona fitnəyə salanları İmam Əhməd müvafiq olmadı, səbr etdi, döyülməyə, həbsə səbr etdi, amma bununla belə onları təkfir etmədi. Hətta deyir, İmam Əhməd onlar xəlifə üçün dua etdi və başqaları üçün dua etdi. Və baxmayaraq ki, onu döydülər, onu həbsə atdılar. Onlar üçün istiğfar etdi. Və onların etdikləri zülmə rəğmən onlara haqqını halal elədi. Əgər onlar da İslamdan çıxmış mürtəd olsaydılar, onlar üçün istiğfar etmək icazəli olmazdı. Çünki kafirlər üçün istiğfar etmək Quran, sünnə və icma ilə yasaqdır. Bunu da Şeyxülislam Məcmu Fətavada 13-cü cild 488-ci səhifədə zikr edir. Və eyni zamanda Şeyxülislam başqa bir yerdə gətirir ki, daha doğrusu eyni Məcmu Fətavada gətirir ki, baxmayaraq ki, mən daim məndən hər kəs, mənimlə oturan hər kəs bilir ki, mən bir insanın təkfir edilməsində, vaxtı fasilikdə ittiham edilməsində və günahda ittiham edilməsində ən ehtiyat edən insanlardanam. Yəni, yalnız risalət hüccəti qalıqdıqdan sonra, ona hüccət qalıqdıqdan sonra kim müxalif olarsa, o təkfir olunur və yaxud təfsiq fasiklikdə ittiham olunur və yaxud günahda ittiham olunur. Və mən iqrar edirəm ki, Allah Taala bu ümmətin xətasını ona bağışlayacaqdır. Bu, istər söz, xəbəri xətalarda olsun, istər ki, elmi məsələlərdə olsun, yəni ibadət məsələlərində olsun. Bunu Məcmu Fətavada 3-cü cild 229-cu səhifədə deyir. Və başqa bir yerdə Şeyxülislam İbn Teymiyyə deyir ki, baxmayaraq ki, mən daim həmişə deyirəm ki, cəhmiyyələrə deyirəm ki, o insanlar ki, Allah Azə və Cəllənin arşın üzərində olmağını inkar edirlər. Mən əgər sizin dediyinizi desəydim, kafir olardım. Amma mən bilirəm ki, sizin və şək etmirəm ki, sizin sözünüz küfürdür. Amma siz mənə görə siz kafir deyilsiniz. Çünki siz cahilsiniz. Yəni bu da Şeyxülislam İbn Teymiyyədən cahilliyi üzrə açıq-aşkar bir dəlildir. Və deyir ki, və bunu Şeyxülislam deyir ki, və bu xitabı mən onların alimlərinə və qazilərinə yönəldirdim. Onların şeyxlərinə, alimlərinə, qazilərinə, əmirlərinə yönəldirdim. Və onların cahilliyinin əsli də onların əqli şübhələri idi. Hansı ki, onlar başçılarından bu şübhələri almışdır. Bunu da Radd Əl-Bəkri kitabının 2-ci cild 494-cü səhifəsində deyir.
Eyni zamanda bəziləri gətirir ki, daima Şeyx Muhammed ibn Abdülvahab Rahimullahdan gətirirlər ki, onun təkfir məsələsində güya tək bəzi təkfirçilər ondan istifadə edirlər. Baxın, Şeyx Rahimullah qəbirlərə ibadət edənləri təkfir etməyərək nə deyir? Dikin la nukaffiru man abada sanam allazi ala qabr Abdul Qadir və sanam allazi ala qabr Əhməd el-Bədəvi və əmsalihimə ləcəl cəhlihim və adam men yunəbbihum. Şeyx Muhammedin ibn Abdülvahab deyir ki, mən Abdülqadir Ceylanın qəbri üzərində olan bütə ibadət edənləri biz təkfir etmirik. Eyni zamanda Əhməd Bədəvinin qəbri üzərində olan bütə ibadət edənləri təkfir etmirik. Nə və eyni zamanda digərlərini, buna oxşarları biz təkfir etmirik. Nə üçün? Ləcəl cəhlihim, onların cahil olduğu üçün onları təkfir etmirik və onlara da haqqı öyrədənin olmadığı üçün. Bu da Durar Səniyyə kitabının 1-ci cild 104-cü səhifəsindədir. Və onun nəvəsi Abdullatif, Şeyx Abdullatif ibn Abdurrahman Əli Şeyx deyir ki, Şeyx Muhammed insanlar arasında bir insanı təkfir etməkdə ən ehtiyatlı olan insanlardan idi. Hətta o deyir, Allahdan başqasına ibadət edən qəbir quburiləri belə təkfir etməkdə ehtiyat edirdi. Və eyni zamanda bu başqalarına nə üçün? Onlara nəsihət edən olmadığı üçün, onlara hüccət çatmadığı üçün, hansı ki, o hüccətdən sonra insan təkfir olunur. Və bəzi risalələrində də açıq aydın deyirdi ki, və izə kunnə lə nüqatilu mən yəbudu qubbətəl kuvaz, yəni kuvaz qubbəsinə ibadət edənlərlə biz vuruşmuruq. Nə vaxta qədər biz onlara dəvət etmədikcə, onlara hüccət qaldırmadıqca və ki, necə olur ki, biz bizim yanımıza köçməyənlərə, bizə hicrət etməyənləri təkfir edək və yəni o da müsəlman olsa belə təkfir edək və bu da açıq aydın bir böhtandır və bunu da Minhacit Təsis kitabında 98-ci səhifədə gətirir və eyni zamanda həmçinin Şeyx Abdullatif Rahimullah yenə başqa bir kitabında deyir ki, Şeyxin kəlamı odur ki, əgər bütə ibadət edən, qəbirlər üzərində olan bütlərə ibadət edən, onlara öyrədən yoxdursa, onlara hüccət qaldıran yoxdursa, o onları təkfir etmir. Necə olur ki, Şeyx Rahimahullah Harameyndə olanları kafir dövləti adlandırır və bu da Şeyx haqqında böhtandır. Çünki Şeyx Peyğəmbər sallallahu aleyhi və səlləmin mənhəci üzərində idi və doğru yol üzərində idi. Bunu da Misbah-ı-Zaləm kitabında 43-cü səhifədə zikr etmişdi. Və bu dəlillər də göstərir ki, istər keçmişdə sahabələrdən tutmuş, tabinlərdən keçərək, dörd imamdan keçərək və onlardan sonra gələn sələf alimləri həmişə təkfir məsələsində ehtiyat rəyini götürüblər. Allah Azəbə Cələdən istəyirəm ki, bizi eşidib faydanlardan eləsin, eşidib yaxşısına tabunlardan eləsin. Subhanakallahumma bihamdik. Eşhədu ən la ilə illə ənt. Estağfuruka və ətub ilə.